Çekil! Ver dur, ver ben! Yardım lan çay! Telefon! Çay beni öldür lan! Ötürüm vereceğim sana! Kanalımıza müraciət edən Zaqatala rayon sakini Gülxar Zamanova deyir ki, Zaqatala rayon icra məmuru Elvin Əhmədov, Göyəm kənd sahə rəisi İlqar Xalqov və vəkil Elvin Əliyev əlbir olaraq onların evinə heç bir məhkəmə qərarı olmadan baskın edərək evdən çıxarıblar. Daha sonra isə polis İlqar Xalqov onu polisə müqavimət adı ilə bölməyə aparıb. Vətəndaş rayonda onun məsələsinə düzgün baxanın olmadığını deyir və son çarə olaraq Mehriban Əliyevəyə və Ədliyyə Naziri Fikrət Məmmədova müraciət edərək kömək istəyir. Çıxmayasıyıq, inan çıxmayasıyıq. Bizi evdən heç kəs çıxarda bilməz. Heç kəs bilməyəcək çıxarda. Çıxmayacaq, çıxmayasıyıq. Çıxmayacağım evden. Her taşında bir ecetim var abimin. Abimin her taşında bir var. Çıkmıyorum. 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 Çıkmayacağım. Yok. Ben her şeyim teşkil ederim. Mən Zaqatala rayon Göyəm kənd sakini Zamanova Gülxar, Zaqatala rayon icra məmuru Elvin Əhmədov, Zaqatala rayon Göyəm kənd sahə rəisi İlqar Xalqov, vəkil Elvin Əliyev əlbir olaraq əlində məhkəmə qərarı olmadan mənim və 2 az yaşlı övladımın Göyəm kəndində yaşadığımız evə gələrək 22 aprel 2021-ci tarixdə qapı pəncərəni zorla qıraraq, qızıma axlaqsız əl-qol hərəkətləri edərək, oğlumu döyərək sürüyüb bizi küçəyə atdılar. Və polis bizi, İlqar Xalqov bizi özünə əl qaldırmaqla təqsirləndirərək yalanla bizi apardı, polis şöbəsində saxladı. Bu vaxt Elvin Əhmədov və vəkil Elvin Əliyev yaşadığımız torpağın sahibi Arif Yüzbaşıyevlə, hansı ki Arif Yüzbaşıyev torpağımızı qanunsuz saxta yollarla adına keçirmişdi, yoldaşımla əlbirlər olaraq və onunla birləşərək bizim evimizdə nə veşimiz varsa 2-3 saat ərzində bütün veşlərimizi yığışdırıb küçəyə atdılar və o gündən bugünə hələ də veşlərimdən xəbərim yoxdur. Rayonda dəfələrlə dövlət qurumlarına müraciət eləsəm də fikir vermirlər, vecinə almırlar və heç nə demirlər, hətta telefonlarıma cavab vermirlər. Qaplarda üzmə bağlayırlar. Mayın 24-ü Elvin Əhmədovun elədiyi qanunsuz hərəkətlərə görə apellyasiya məhkəməsində məhkəməmiz oldu. Və hakim Elvin Əhmədovun elədiyi hərəkətlərinin qanunsuz olduğu üçün onun elədiyi işə ləğv etdi. Ləğv etdi və bizi geri evə yerləşdirməyimizi qərar verdi. Amma yenə də əlimdə bütün qərarlarım olsa da Elvin Əhmədov bizi geri evə yerləşdirməkdən boyun qaçırır. Gündə bir bəhanələr edir, hətta bizi və məhkəməni təqsirli bilir və öz elədiyini düzgün bilir. Mən bundan xahiş edirəm Prezidentimiz İlham Əliyev cənablarından, birinci vitse Prezidentimiz Mehriban xanım Əliyevədan və Ədliyyə Naziri Fikrət Məmmədovdan xahiş edirəm ki, Zaqatala rayonda bu Elvin Əhmədovun, İlqar Xalqovun, Elvin Əliyevin mənim və 2 az yaşlı övladıma qarşı elədiyi haqsızlıqlara qarşı mənə kömək eləsinlər.